Azerbaycan segmentinin blogerleri, ayrı ayrı muhalefet siyasetçiler 75 gündür ki Azerbaycan halkının iradesine sökenerek Azerbaycan'da servetlerin kanunsuz olarak taşınmasına, ekolojimize vurmuş olan zararların aradan kaldırılması için büyük fedakarlık gösteren bizim ekofeallara, onlara karşı İsmail feallara böhtanlar atılır. Onların fedakarlığı lazım seviyede kıymetlendirilmir. Bu çok büyük teessüf doğurur. Şimdi biz saz olarak katılatmak isterdim ki bu ekofeallerin orada başlamış olduğu aksiyonun evvelki vəziyet necəydi, indiki vəziyet necədir. Ve aynı zamanda təəssüf edirəm ki, burada çıxış edən hörmətli həmkarımız Vahid Əhmədov da söylüyor ki, 75 gündə həmin aksiyanın heç bir nəticəsi olmuyor. Bu kökündən səhvdir. Biz 75 gündə kifayət qədər ciddi uğurlara imza atmışıq o ekoloji fəallarının fədakarlığı nəticəsində. Bu aksiyadan əvvəl həmin yoldan Ermənistan və İran separatçıları silah sursatla deməli təmin edirdilər. Orada təlimçilər gedirdilər, terrorçular gedirdilər, muzdurlar gedirdilər. Və bu Azərbaycan üçün çox böyük təhlükə törədirdi. Eyni zamanda Azərbaycanın sərvətləri daşınırdı. Bu Vardanyan kimi quldurun əli ilə həmin sərvətlə bazarlara çıxarılaraq pul əldə edib separatçılar silahlandırılırdı. Onların Azərbaycana qarşı separatizmi stimullaşdırılırdı. Və bütün bunların qabağını alan məhz bizim bu fəallarımız oldu. Bu 75 gün ərzində əslində bir daha təkid edirəm. Separatizmi silahla, sursatla, muzdurla təmin edənlərin qarşısı alındı.